Hepinize selamlar, kanalıma videoma hoş gelmişsiniz. Ben Nermin, bugün sizlerle beraber yeni bir videoyla karşınızdayım arkadaşlar. Burada arkadaki yüzgü var. Selfie çubuğu ilə çəkən qalıb yəni. Biri mən çünki selfie çubuğu ilə çəkirəm. Yəni lazım olan yerdə təbii ki də. Bu gün qarışıq belə make-up konseptli bir şeyler edirəm. Adlı olsa başlıqdan zaten görmüşsünüzdür. Üzümdə bütün efektlərini, telefon effektini söndürərək görürsünüz. Saçımızı da eləyəcəyik. Bugün elə bir dəyişim eləyəcəyik ki, videonun kapağı ilə giriş hissəsində məni tanımayacaqsınız. Onu eləyəcəm. Onu eləyəcəm. Bizim də haqqımız var, biz eləyəcəyik. Bunu gətirdim boynumda. Bu qalıb. Cəmaatın saç şeyinə bax, bizimkinə bax. Neyse. Əsas adı qəlbimiz gözəl olsun. Bugün şeyler eləyəcəyik. Bu da saç maşası. Makyaj eləyənə qədər burada qızsın. Tokda. Komple gətirdim. Məncə hər kəs şıp deyə makyaja dalır. Yəni %90% mənim fikrimiz elədi. Ama təbii ki də addım olan eləməzdi. Mən də bilirəm. Bilirik də biz də onu. Belə bir şey var. Bunun üstü çok qəşəngdir, qızıl falan. Telefon. Hemen görürsünüz buradan. Daha qəşəng telefon almaq istəyirəm. Amma 5 ildir işlədirəm bu arada. Üzümü yuyub gəldim. Həqiqətən tövsiyə görərəm. Üzünüzü yuyub ondan sonra makyaja başlayın ya. Həqiqətən süperdir. Göz makyajından eləməyi daha üstün tutarım. Çünkü ister istemez göz ümumiyyətlə insanda məncə ən önəmli orqandır. Sözsüz ki. İnsan özündə yani daha doğrusu. Ve göz ümumiyyətlə insanı tamamıyla siyasette en çok değiştiren şeydi bence. Neyse. Olar olmadığından qulaq çapı istifadə edəcəm. Bu da çox yaxşı metoddur. Göz makyajınızı eləyin, ondan sonra konsiler çəkin. Amma paletdə qəhvə rəngi yoxdur, problem odur. Ona görə tünd bənövşəyi, nə bilim, qulaq çapının şeyində də belə qəribə, biraz da qara. Şəkini qatdı, bakını qatdı. Minnət sevirəm. Unuttum. Scott. Bizde Scott var mı? Ne mi? Yakından eləyim mən daha. Bu nə? Gözü yaşıl rəngdə olan insanlarda daha çox göz makyajı daha vurğulu olur. Amma təbii ki də qəhvə rəngin özü də baxın məsələn çox şey oldu. Tünd qəhvə idi. Bütün göz rəngləri gözəldir, sözsüz ki, amma yəni mənim fikrimcə ən gözəl göz rəngi yaşıldır. Biraz da geçsə həqiqətən güləcəm. Ya da qəşəng alınacaq bilmirəm. Yəni gülə də bilərsiniz. Problem yoxdur. Sizcə nə deyirsiniz? Onsuz da cavab verə bilməyəcəksiniz buradan. Yenə də qərarı özüm verəcəm. Buradan bant yapışdırırım mı? Yapışdır. Biraz uzun kəsdim sanki. Make-up konusunda özümü gelişdirməmişəm. Bu arada yadıma düşdü deyə deyirəm. YouTube'da belə bir şey çıxıb ki, yaşına görə geyinmək, yoxsa geyimlə makyajın nə əlaqəsi, neysə. Yaşına görə geyinmək, yoxsa tərzə görə geyinmək. Əslində burada 3 dənə maddə var. Bu halla ciddiyə almayacaqsınız çox güman. Çox maraqlıdır. 3 dənə maddə var. Üçü də Y hərfi ilə başlayır. Yaş, yer və yaraşma. Yəni tərz edilən bir şey insanın özünə xas bir şeydir. Yəni biri tutalım buna bu yaraşır, o birisine yaraşmır. Ki bu doğrudur. Məndə də elədir. Tutalım bunu geyinəcək. 50 yaşındaki adam crop geyinsə, yəni 15 yaşındaki geyinsə o qədər də bir şey deməzlər bəlkə, amma yəni 50 yaşındaki geyinsə deyirlər ki, bu nə belə geyinib də. Bir də yer. Tutalım çimərliyə gedirsiniz, özünüz başa düşdünüz. Və yaxud da gedirsiniz mola, tutalım da. Yani yaşına göre yaraşanı yerinde giyinmək. Çok teşekkürler. Amma bu halda bu vəziyyətdə demək istəməzdim. YouTube'a başlama şeyi deyəcəm. Kim izləyir, izləmir bilmirəm ya. Boşsuzsa dinləyə bilərsiniz.
Bazı vaxtından option mən videolar falan çəkirdim. Xoşuma da gəlirdi videolar falan çəkmək. Bazı anamın Nokia telefonu var idi. Ondan da videolar falan çəkirdim. Gülməli saçma sapan türklərin bir sözü. Amma yenə də uşaq idim. O yaşdakı o 6-7 yaşındakı uşaq nə qanır ki, yəni o cür videolar çəkir ki, eyni düşündük məncə hamımızla. Bir ara göstərərəm bu arada. Telegram ve Şah bizimleri. Bugün izle kanallarda bugün hemşe çok Telegram'dan çekilmiş izleyin var. Bana göre de istikamımıza çok rejoşumuza bu kadar çok kıskırır. Linki Link fərqli bir şeydir uşaq olaraq. Amma məncə insanın sənət, bu sənət bilmirəm, amma yenə də bəzi insanlar var ki, bunu sənət halına belə çevirib. Yəni insanın balaca vaxtında maraqları, yəni o necə deyim, balaca vaxtından uşaqlar artıq özünü göstərir də, yəni gələcəkdə necə biri olacaq. Yəni Sən şeylərin dərs çoxunu, alırsan. ya uşaq vaxtı o. Sən dərs alırsan. Artıq Bu nədir? Sənə də Deyərdi. gözüm ağrıdı. Burada belə bir şey var. Görmədi çox kimi. Bunu bu dib uclarına belə eləyib, bu buradan belə, yəni təbii ki də bu cür necə deyirlər bu göz quruluşum nəyə gedir bilmirəm amma qohumlara falan, dostlara falan atırdım. Çox adama falan atırdım ki, izləyin. Amma videolara WhatsApp-dan atırdım. Sonra dedim ki, yox belə olmaz. Keçən il dedim ki, yox əziyyətlərim boş-boşuna gedir. Yəni video çəkirəm, həvəs üçün eləm, amma dedim bunu bir maraq üçün deyil də bir yerdə saxlanət olaraq saxlamaq kimi bir fikrim qaldı. Yəni mənlə bağlı bir şeylər bir yerdə qalsın. Mən də bir insan olaraq bir fəaliyyətim olsun dedim və YouTube-a başladım, bu qədər. Bu üçü var. Bu qalın çəkir. Amma görünüşü qəşəngdir. Yayılır, ona görə bu 2 saat elədiyim əziyyəti bundan eləmək istəməzdim. Ki bu da var. Bunu ən çox sevirəm. Zaten bu mənimdir. Bunu da bitir nə? Bütün bitmiş eşyalarını çok sağ olsun. Bundan bana Yox, bunu aynı çox şeyli bir şeydir. Şeyli bir şey, yəni çətin bir iş kimi görə bilərsiniz, amma asandır. Amma bu şeyin üstünə bunu eləyərkən çox stresli bir şeydir. Açıram. Yaxşı ki də bununla eləməmişəm. Həqiqətən batırardım. Ən şeyinlə bu arada 2 ildir falan işlədilir. Çox qənaətcildir də, yəni. Alın bundan. Bilmirəm amma araşdırın. Məncə nə qədər bahalı və yaxud da ucuz 21 dəqiqədə bu arada video çəkirəm, siz bunu izləyəndə 10-15 dəqiqə olacaq. Məncə qəşəng eləmişəm. Məncə yaxşıdır. Sevmə. Güneş olan o gözlerine baktım, alovlandım, cül olarak yandım. Sıradakiler de dava eləyir bu sırada. Anamın sonu nəsə deyirlər. Söhbətdə anamın canı sözü varsa, demək ki, yalancıdır. O şəxs dediyimiz. Bombastic side eye. Daha fazlası için takip etmeyi, abone olmayı unutmayın arkadaşlar. Onu da içənlərə nə Allahın içirəm deyirsiniz və yaxud da vallah deyirsiniz də, yəni belə demirsiniz də, yəni bu cür yox da. Belə başqa bir şey gerçəkdən də and içmək həqiqətən də nə doğru bir şeydir, ümumiyyətlə günahdır, yəni o dərəcədə. Bir yerdə bunu da oxumuşdum Instagramda falan. Bu var. Bunun rəngi çox gözəl görsənir. Yəni qabına görə deyirəm. Reklam falan eləmirəm. Əksinə pis deyirəm ki, baxın. Bunun məsələn mən bu içini həqiqətən də çox pis görsən və üstəlik qıraqlarına baxın.
Çox pisdir. Yəni almayın. Sakın almayın. Gözünüzü çıkartın. Bay bay. Almayın, deyə, almayın. Amma bu almağa dəyər. Bunun da içində qutarıb. Nə ki qəşəngdə haranın olduğu bəlli deyil. Yəni hardan gəlib, hardan alıb heç birini bilmirəm. Bu da o karandaş idi. Yəni Sovetin vaxtından qalıb. Dəyişində daha deyirsiniz amma A few moments later. göz makiyajı həqiqətən də məncə qəşənglədim. Biraz kiprikləri şey oldu. Ay! Məncə mən bu işin professionalıyam. Zarafat edirəm amma yəni də özümə görə məncə qəşəng. Tündü de az qaldı ama tündü daha qəşəngdir. Əllik. Etməyə ehtiyac qalmayacaq, amma onun yerinə pamuda istifadə edeyim. Bu qəşəngdir, bunun qablaşdırmasını sevdim. Amma bu da qutarır. Qaşlarım əvvəl çox qalın idi və indi nəmnəzi eləmişəm, bilmirəm. Buralarım falan həm də nəzi eləmişəm. Nə əlaqə bilmirəm amma eyebrow. Bilmirəm, tündü daha qəşəngdir. Tünd rəng istifadə edib burada, yəni göz rəngi ilə uyğun olaraq bu arada bundan bu uyğunlaşım neysə. Neyse devam edebiliriz. %1% bunları birləşdirir. Təbii ki də bu rəng qalmayacaq. Ona belə bir bunların baş danışamadım. Albinaya baxana sonra qardaşlar deyirəm, bu nədir? Bitti mi? Bitmedi. İşıq vurur yadımdan. Çox vurdum. Kipriklərim biraz aşağı düşmüş gibi hissediyorum. Yani prosto üzümde sanki bir ton makyaj varmış. Sanki nedir zaten. Bir ton makyaj var ama toy makyajına oxşuyur ama B'de neyse. 10 üzerinden ben 9 veririm. Moda dizaynerliği hakkında kimse oxuyur və yaxud da dərimə bax. Kimse oxuyur və yaxud da onunla bağlı bir məlumat falan varsa, zəhmət olmasa köməkliyində. Bu aralar çox taktım. Məncə bəsdir. Bayaqkindən bir fərqi olmadı. Arkadaşlar. Başlar. Saçımı keseceğim ve buradan keseceğim onun için. İşte şeydim. Bir şey oldu. Bir dakika lan. Böyle bir şey derim ya olur. Ve buraya kadardı. Kanalıma abone olup çok like atmayı, güzel yorumlar yazıp liste atmayı unutmayın. Bu gibi o değil. Demektir bəli. Abone olabilirsiniz. Ve ben de işte öz kiçik dünyamda güzellikler yaratmaya çalışırım. Bunu da bir vlog haline getirirəm. Videolar çəkirəm və yenə də əziyyətin başa getməsin deyə sevdiyim işi, bunu görmək üçün çalışıram. Buraya kadar. Sağ olun.